Ən gözəl şey sənət. Sənət bilirsən nə o şey? Əl qabiliyyəti. O oxumaq, moxumaq, adam tanıyırdım Mərdəkanda, 3 dənə diplomu var, cavan oğlan. Bazarında Mərdəkan klubunda polkuda pomidor xiyar satırdı, badımcan. Adamı yox idi, qabağa salsın diye. Belə şeylər var. Onsuz da indiki zamanədə bizim cavanların varlı uşaqlar oxuyur. Kasıbın gücü çatmaz oraya getmək. Çünki kasıba ya učilişli, ya texnikumdur, ya da deyirlər bu Azərbaycan dili peşə məktəbi, ya da internat. Kasıb elə kasıbdır. Ancaq oxuyanlar üçün ən gözəl şey sənət. Hərəkət eləmişəm, no, heç kimin qabağında baş əyməmişəm, sınmamışam. Ay gənclərimiz, həyatda düz olun. Düz oldu, sizin üçün yaşıl işıqdır. Yalan oldu, hər yerdə deyə.